Salam değerli izleyiciler, daha bir hediyeli yarışma sizler için. Yarışmanın mükafatı 50 manat olacaktır. Bəli, doğru eşitdiniz. Qalib olan şəxsə 50 manat hediye edeceğim. Bəs necə kazanmak olar? Hekaye, şiir, hatıra, esse bunlardan birini seçirsiniz ve özünüze məxsus bir yazı yazırsınız. Həmin yazını videonun şərh bölməsində paylaşırsınız. Yazısına en çok beğenme kazanan qalib olacaktır. Son tarih 20 May 2020 il saat 23:59'a kadardı değerli izleyiciler. Bu saatten sonra yazılanlar nəzərə alınmayacaktır. Kazanılan beğeniler de bu saatten itibaren nəzərə alınmayacaktır. İndi ise öten yarışın qaliblərini sizlere bir daha təqdim edib onları təbrik etmək istəyirəm. Sadiq Qurbanov YouTube kanalında keçirilən bilik yarışında birinci yeri tutduğu için Mələk Mənsimovanı təbrik edirik. İkinci yeri tutduğu için Əli Məhərrəmovu təbrik edirik. Üçüncü yeri tutduğu için Zəhra Qədirovanı təbrik edirik. Sadiq Qurbanov YouTube kanalının bütün değerli izleyicilerine teşekkür ederim. Değerli izleyiciler, bu videoda daha bir farklılık ettim. Farklılık bundan ibarətdir ki, iş hayatında uğurlu olan bir şəxsin müsahibəsini sizə təqdim edəcəm. Uğur kazanmak için irəli addım atmağa ehtiyac olmadığını deyir. Bunun için onun üsulu başqadır. Bildirir ki, indiki halda uğur kazanmak için cəmiyyətin səndən tələb etdiklərini edib yatırsansa çox rahat olur. Bunu edə bilməyənlər isə avtomatik olarak geri düşürlər. Və sən bir də görürsən ki, öndəsən. Bu xarakterimi hər zaman işimdə də tətbiq etmişəm deyən Birləşmiş Ərəb Əmirliklərinin Abu Dhabi Əmirliyində yaşayan, orada Vesafor şirkətinə neft və qaz quyularının tamamlanması üzrə sahə mütəxəssisi vəzifəsində çalışan həmyerlimiz Pərviz Həsənovdur. Pərviz Həsənov 1986-cı ildə Sumqayıt şəhərində anadan olub. Orta təhsilini doğulduğu şəhərdə başa vurduqdan sonra Azərbaycan Dövlət Neft Akademiyasında, indiki Neft və Sənaye Universiteti, Qaz Neft Mədən Fakültəsində mühəndislik üzrə oxuyub. Bildirək ki, xəyalındakı gələcək kitabının müəllifi olan Pərviz Həsənov ölkədə olduğu müddətdə eyni adlı təlim və seminarlar da keçir. İxtisas seçimi kariyera üçün önəmlidir. Ona görə mühəndisliyi seçməyinizlə başlayaq. Bu öz istəyinizlə mi olmuşdu? İndi əldə etdiklərim 9-cu sinifdə oxuyan Pərvizin xəyallarının reallaşması üzərində qurulan bir həyatdır. Çünki 9-cu sinifdə oxuyanda artıq qarşıma məqsəd qoymuşdum ki, iş adamı olum. Gözəl maşın, ev vs. əldə edə bilim. 11-ci sinifdə ixtisas seçimi məqamı gələndə riyaziyyat müəllimim dedi ki, neft sektoruna get. Orada xəyallarına çatmaq üçün lazımi məbləği özün qazana biləcəksən. Ona görə bu sektoru seçdim. Mən mühəndislikdən, ümumilikdə neft sektorundan xəyalıma çatmaq üçün istifadə etmişəm. Bu yaxşı mənada mənim üçün bir vasitə oldu. Oradan əldə etdiyim gəlirlə xəyallarımı gerçəkləşdirmişəm. Məni işləməyə, motivasiya edən xəyallarımdır. O istəklərim reallaşandan sonra artıq yeni məqsədlər yarandı. İndi hədəfiniz nədir? 10-cu sinifdən bu yana günlük planlarımı yazıram. Mənim hər dövrlə bağlı müəyyən hədəflərim olub və onlara çatmaq üçün çalışmışam. Hazırda 32 yaşım var və indi 40 yaşa qədər olan hədəfimə fokuslanmışam. Hədəflərimə görə 40 yaşımda səhər budilniklə oyanmaq məcburiyyətim olmayacaq. Cəmiyyət məndən işə qaçmağı tələb etməyəcək. Həmin günü necə keçirəcəyimə özüm qərar verəcəm. Hazırki hədəfim budur və bunun üzərində işləyirəm. Sonra nə etmək fikrindəsiniz? Ancaq yaradıcılıqla məşğul olacağam. Seminar və təlimlərə daha çox vaxt ayıracağam. Daha çox insanların həyatlarına toxunacağam. Onların uğur qazanmaqlarında vasitəçi olacağam. Deyəsən, bundan xüsusi zövq alırsınız. Bəli, çox. Tək özümün deyil, başqalarının uğur qazanmasında müəyyən qədər payımın olması mənə çox böyük motivasiya verir. Bu sizin üçün maraqlıdırsa, deməli çatdırmaq istədikləriniz çoxdur. Maraqlıdır təlim və seminarlarınızda karyeralarına yeni başlayanlara əsas nəyə çatdırmağa çalışırsınız? Bizdə adətən insanları belə öyrədirlər ki, dərslərini yaxşı oxu, sonra universitetə qəbul ol. Ardınca da, əgər bacarsan, xarici şirkətdə işləməlisən. Alınmasa, Azərbaycanda yaxşı bir şirkətdə gözəl karyera qurmalısan. Burada da gələcəyin yüksək yer menecer vəzifəsi olur. Və bu yolun sonuna çatanda anlayırsan ki, bütün ömrünü kiməsə xidmət etməklə keçirmişsən. Hazırda mühəndislik oxuyan gənclərin çoxu bugün mənim indiyə qədər işlədiyim 3 şirkətdə işləmək istəyir. Mən də yola oradan başlayıram. Bu şirkətlərdə necə karyera qurmağı göstərirəm.
Artıq bişmiş mərhələyə çatanda həm də göstərirəm ki, axtardığınız uğur əslində bu deyil və onlara əsr xoşbəxtlikdən danışmağa başlayıram. Əsr xoşbəxtlik nədir ki? Həyatda xoşbəxtlik sanılan bütün məqamlara çatandan sonra öz formulumu formalaşdırdım. Ailə, üstəgələk kariyera, üstəgələk sən, bərabərdir xoşbəxtlik. İnsanlar bu formulda üçüncü punktu hər zaman təxirə salırlar. Buna görə də nə qədər uğurlu ailə həyatı və kariyeraları olsa da, daxillərində həmişə bir boşluq olur. O boşluq özləridir. İnsan günün ən azı bir saatini özünə ayırmalı və onu xoşbəxt edən fəaliyyətlərlə məşğul olmalıdır. 24 saatini yalnız kariyerasına və ailəsinə sərf edən insan heç vaxt xoşbəxt ola bilməz. Evdə xanımım ən azı bir saatliğine uşaqları məndən uzaqlaşdırır və otaqda tək qalıram. Bu zaman dilimini özümü yaxşı hiss elətdirən bütün hobilərimlə məşğul oluram. Rəsim, gitara, rəqs, kitablarım, filmlər. Hər kəsin arzusu çox olur. Heç də hər kəs onların arxasında getmir. O arzuların arxasında getmək üçün sizə təsir edən, bu yolda sizi istiqamətləndirən olubmu? Məni yaşlılarımdan fərqləndirən əsas xüsusiyyət xəyalpərəst olmağım və xəyallarımın reallaşacağına inanmağım idi. Bizdə insanlar adətən həyata səbəblər dairəsindən baxırlar. Hazır ki, ailə şəraitim, yaşadığım ölkə və aldığım təhsillə uzaqbaşı filan yerlərə qədər gedə bilərəm, düşünürlər. Amma mən həmişə həyata istəklər tərəfindən baxmışam. Səbəblər tərəfdən baxsaq, o vaxtki Pərvizdən indiki ola bilərdimi sualına cavab heç vaxt deyilərdi. Amma mən xəyal etmişəm, inanmışam. Onu da deyim ki, həmişə qarşıma doğru insanlar çıxıb, yol göstəriblər. Və mən o yolu tutub getmişəm. Məsələn, 11-ci sinifdə riyaziyyat müəllimim mənə neft sektorunu məsləhət gördü. Yaxud bugün xaricdə kariyera qurmağımın səbəbkarları, həm də mentorlarım olub. Xaricdə kariyera qurmaq istəyəndə artıq onlar bunu etmişdilər və getdikləri yolu mənə göstərdilər. Mən həmişə ətrafıma yox, məhz uğurlu adamlara baxmışam. Ətrafımdakılar mənə hara, xarici ölkədə işləmək hara dedikləri bir vaxtda mən mentoruma inanmışam. Universiteti bitirən kimi Schlumberger şirkətində işə başlamışsınız. Bu şirkətə düşməyiniz necə oldu? Schlumberger Fransa şirkətidir və Azərbaycanda da fəaliyyət göstərir. Həmin şirkət hər il yay aylarında yay işçisi adlı proqram həyata keçirir. Seçdikləri tələbəni yayda bir ay işlədirlər, həm də onu kadr olaraq tanıyırlar. Üçüncü kursda oxuyanda dostumun Pərviz başvur, səndə alınar sözlərlə cəsarətlənib, mən də həmin proqrama müraciət etdim. Bütün sınaq mərhələlərindən uğurla keçdim. Sonda müsahibə etdilər. Mənlə yanaşı ora xaricdə təhsil almış şəxslər də başvurmuşdu. Mən isə sadəcə olaraq bakalavrın 3-cü kursunda idim. Amma məni seçmişdilər, çünki məndə yüksək dozda motivasiya var idi. Müsahibədə onların qarşısına çıxanda kəsilərəm kimi bir qorxu da yaşamırdım. Müsahibənin səhəri günü tələbə yoldaşlarım mənim müsahibə rəqiblərimdən soruşdular ki, niyə Pərviz seçildi? Dedilər ki, Pərviz həmin adamda təsirli iz buraxdı. Seçilməyimin əsas səbəbi o oldu ki, ambisiyamı, məqsədlərimi onlara çatdıra bilmişdim. Dedim ki, filan məqsədlərim var və onlara çatmaq üçün sizin şirkətdə hər şey edəcəm. Bu, məndən müsahibə götürən adama təsir etmişdi. Bir aylıq uğurla başa vurdum və bu, mənim məzun olan kimi o şirkətdə işə götürülməyimə səbəb oldu. 22 yaşımda artıq Schlumberger şirkətində mühəndis idim. Sizə görə uğurun sirri nədir? Birincisi bir şeyi istəməli və onun reallaşacağına inanmalısın. Məsələni dini tərəfə bağlamaq istəmirəm, amma həyatda bir şeyləri yaradandan istəyirsənsə, onun mümkün olmayacağını düşünmək absurddur. Yəni, istədiyinin baş verəcəyinə inanaraq yaşamalı, onu xəyaldan hədəfə çevirməlisən. Hədəfinə çatmaq üçün bugün lazım olanları etməmiş yatmamalısan. Bu minvalla yaşadırsa görəcəksən ki, bu yolda sənə dəstək olacaq insanlar qarşına çıxır. Yəni, xəyalın hədəflərinə yönəlik yolla gedir. İkincisi, kitab oxumaq. Çox önəmlidir. Fərqi yoxdur nə oxuyursan, amma oxumaq lazımdır. Oxuduqca kitab insanın gözlərinə bir intellekt oturdur. Hansı ölkədə olursan ol, gözlərində artıq o özünü göstərir. Bir növ insanları ram edir. Təkcə baxışlarına getdiyin istənilən mühitdə insanların rəğbətini əldə edirsən. Üçüncüsü, insanın tutduğu yolda mentor olmalıdır. Həyatda bir məqama çatmaq istəyirsənsə, bu barədə məsləhəti nə valideynlən, nə də ətrafında olan digər insanlardan almalısan. Yalnız və yalnız həyatda bu məqama çatmış insanla görüşməli və onu özünə mentor görməlisən. Yalnız onun məsləhətləri ilə addım atmalısan. Çünki sənin keçmək istədiyin bu yolu o illər əvvəldən keçib, nail olub və sənin xəyal etdiyin həyatı real olaraq yaşayır.
Sənin etmək istədiklərini həyatda özləri etməmiş insanlar heç vaxtı sənə doğru düzgün məsləhət verə bilməzlər.